Təbiətdə pis hava yoxdur deyənlər, yəqin ki, ilin hər fəslinin də özünə məxsus yeri, gözəlliyi olduğunu bilirlər. Bir-birinə calanan günlərində gah isti yayı bizə xatırladan, hərdən də soyuqluğu ilə şaxtalı qışa muşduluqçu olduğunu söyləyən payız məhz belə fəsillərdəndir. Odur ki, təbiətin payız ünvanlı payından, onun bəxş etdiyi təkrarsız gözəllik çalarlarından doyunca zövq almaq lazımdır. Payız qucağında bizə bağların bəhrəsini, buz bulaqların sərinliyini, dağların əzəmət və vüqarını, ana təbiətin gözəlliyini gətirir. Payıza güz də deyirlər. Dədə Qorqud dastanında da deyildiyi kimi, güz almasına bənzər al yanaqlım. Yəni, payız almasına bənzər al yanaqlım. Payızda otlaqlarda cücərən otlara güzdək, bu fəsildə qırxılan qoyunun yununa güzəm və payıza sonbahar deyirlər. Payız Azərbaycan ədəbiyyatında da özünə məxsus tərənnüm və təsvirə malik bir fəsildir. Şiirlərin doğum tarixidir payız. Küləyin, yağışın, dumanın, sarı qızılı yarpaqların, ayaq altda qalıb əzilmiş otların, xəzəllərin şairlərə şiir pıçıldadıqları fəsildir payız. İzi yox olmuş yollarım, tük basmış üzüm kimidir. Giləsin quşlar aparan qurumuş üzüm kimidir. Durub səni gözlədiyim yol ayrıcı yoxdur, itib. Mənim izim qalan yerdə, gələn hansı otdur bitib. Təhlikdən darıxan yolu durnalar aparıb gedib. Saxlayıb bizi gələn yaza, payızdan qoparıb gedib. Adətən payız, poeziyamızda ayrılığın, həsrətin tərənnümçüsü kimi vəsf edilir. Bəli, payız ayrılığın fəslidir. Amma yurduma gələn bu dəfəki payız fəsli bizi ayırmadı, əksinə, qovuşdurdu. Bu payız bizi Qarabağımıza apardı. Bu payız bizə əbədi zəfər gətirdi. Deməli, payız heç də həsrətin, ayrılığın fəsli deyilmiş. Müharibənin gedişi, Azərbaycan əskərinin qələbə müjdəsi poeziyada payızı bu dəfə başqa cür vəsf etdi. Payız, səndən bir ricam var, çox tələsmə. Qoy gecişsin boranlı qar, vətənimin yad əllərdə hələ əsir torpaqları, döyüşlərdə əsgəri var. Tanrı olsun onlara yar, sən həlim ol, asta tərpən, leysan olub yağma birdən. Biraz bəslə buludlar ətəyində, üşüməsin əsgərimin əli silah tətiyində. Xəsisliy et gözəl payız torpağıma su qatanda, yüngül olsun əsgərimin çəkmələri zirvələrə can atan. Thank you.
ayı senden bir ricam var. Ayak sakla, çok telesme. Sen helim ol, asta terpen. Leysan olur, yağma birden. Üşümesin əskərimin əli silah tətiyini də yüngül olsun çəkmələri can atanda zirvələrə üşüməsin əskərimin əli silah tətiyinde yüngül olsun çekmeleri can atanda zirvelere. Əskərimin əli silah tətiyini də yüngül olsun çəkmələri can atanda zirvələrə üşüməsin əskərimin əli silah tətiyinde yüngül olsun çekmeleri can atanda zirvelere yüngül olsun çekmeleri can atanda zirvelere. Ədəbiyyatda, ümman boyda sözdə, poeziyada zəfər yaşadı, yaşatdı və yaşatacaq. Payız bundan sonra həm hicranın fəsli, həm də vüsalın fəsli olaraq qalacaq. Neçə-neçə payızlar yola saldıqca, onu da bilməyəcəyimiz qələbəmiz, vətən yolunda canlarını qurban verən şəhidlərimiz daha da qürurla xatırlanacaq. Vətəni payızın çiskin yağışının qoxusundan sevənlər də payızı xatırladıqca, keçdikləri şərəfli döyüş yolu, gözlərində bir də canlanacaq. Bu nə tənhalıqdır, bu nə qəm, kədər. Sən Allah ruhumu dalımca göndər. Məni bu payızın içindən keçirdi. Bir gül yarpağına qanadı islaq. Sığınıb durmuşam kəpənək sayaq. Çiçəyim yarımcan, otum yarımcan. Sən Allah bir qanad göndər dalımca. Məni bu payızın içindən keçirdi. Yarı alatoran, yarı ışığam. İndi gün batana yol gedirdim. Bu xəzan içində sarı ışığam, qırmızı ışığam. Yandı. Gezişdim, məni bu payızın içindən keçirdim.
Payız fəsillərin ən qocasıdır. Bu fəsildə saralmış yarpaqların arasından boylanan günəşin şüaları sanki zəifləmiş və xəstələnmiş bir cana dərman olur. Elə buna görədir ki, ömrün ahıl çağını həmişə payıza bənzədiblər. Böyük xalq şairi Bəxtiyar Vahabzadə şeirində deyilir ki, Dövran tez dolanır, illər tez gəlir. Biz də dəyişirik hey ildən ilə. Ömrün pillələri necə düz gəlir, ana təbiətin fəsilləri ilə. Ömrün payız fəsli çıxdı əlimi, yoxsa qocalıram mən yavaş-yavaş. Payızda yarpağa xal düşən kimi düşür saçlarıma dən yavaş-yavaş. Bir payız günündə, payız libasına bürünən təbiətin qoynunda ağaclardan yağış kimi üstünə tökülən yarpaqların seyrinə dalmaq. Addımlayarkən ayaqlar altında qalan xəzərlərin xışıltısını duymaq nə gözəldir. Xəzanın sarı, qırmızı rəngləri arasında təzə tər otların göz oxşayan yaşıllığı payız günlərini bir qədər də ətirli yaz günlərinə bənzədir. Duyğular, düşüncələr fəslidir payız. Payız fəslində insan ömrünün, gününün də elə duyğulanlar olur ki, o an, o duyğular, o hislər insanda bir kövrəklik, bir ovqat yaradır. Müdrik ovqat. Otaqda yazmıram bu şeirimi mən. Yapışıb payızın titrək əlindən, qızıl bədənini sıxıb köksünə, lap belə təpədən dırnağa kimi payıza bürünüb yazdım şeirimi. Geydim libasını, gördüm barını, atımı xəzana sürdüm bu payız. Ömrümün saralmış yarpaqlarını gözümlə çox aydın gördüm bu payız. Gizli gəlişini, pünhan işini, dağda yerişini gördüm payızın. Özümdə, ocaqda, torpaqda, suda çıxış girişini gördüm payızın. Ovcuma da baxdım, bir xəzələ də. Damarlar, cizgilər nə qədər oxşar. Bizdən ayrı deyil bircə gilə də, ovcumun içində bir payız yaşar. Pərişan lipanın arxlara dolan yarpaqlarında da payız yaşayır. Sevgi məktubunun saralıb solan vərəqlərində də payız yaşayır. Fərqlidir hər insanın payıza baxışı, ruhundakı payız mənzərəsi. Kimi yağış olub yağmağı, yağarkən islanmağı sevər. Kimisi pəncərə kənarından xəyallara dalmağı, xəzana qoşulmağı seçər. Kimi günəş doğsun deyə gözləyər. Kimi günəşin solğun şəfəqlərini ruhuna sarmağı, kimisə bir gün deyil, ilin bütün gününü günəşin batışını izləmək üçün sıraya durar. Sandım, ən duyğulu çağımdır bu. İstədim, ən zərif sözə toxunam. Gördüm ki, payızla söhbətim tutur. Bildim ki, payıza mən də yaxınam. Dedim, solan çinar, özünü saxla. İnsanam, mənim də gözlərim dolar. Kövrək bir ürəklə, kövrək budaqla bu sərt həqiqətə nə inəmək olar? Bir kövrək budağa attım əlimi. Gördüm, nəfəs alır yarpaqlar elə. Əvvəl payızlanıb o budaq kimi, sonra bu şeirimi gətirdim dilə. Bir axşam taksidən düşüm payıza, bilmədim haraya, hayana gedər. Bir axşam taksiden düşüp payıza, bilmedim haraya, hayana giden. Bahar hasretiyle payız
akşamı yine hezin hezin titredi yürek. Bahar hasretiyle payız akşamı yine hezin hezin titredi yürek. Yağışın elinden kaçır bir günce dayandı yüzümüz denize sarı. Yağışın elinden kaçıp bir günce dayandı yüzümüz denize sarı. Yine kapılmadı payız gelince o uzak günlerin bitmiş açar. Yine kapılmadı payız gelince o uzak günlerin bitmiş. Artıq yurdumuzda qızılı payız günləridir. Bu payızda da təbiət füsunkar, axarlı-baxarlıdır. Kəndlərimizin, dağlarımızın, bir sözlə təbiətimizin füsunkar payız mənzərələri bu fəsildə də bizi heyran edəcək. Ömrümüzün daha bir payızında vətənimizin də torpağı yavaş-yavaş sarı, qızılı xalya bürünür. Gah yağan yağışlar yuyacaq bu xalını, gah da qışdan xəbər verən soyuq küləklər darayacaq. Bir sözlə, bu fəsildə də təbiət böyük səxavətlə bütün gözəlliklərini insana bəxş edir. Tək ki, o gözəllikləri duyub yaşaya bilək. Müzik